Biz onsuz da öz gücümüzdə hər şeyi bərpa edəcəyik. Mən demişəm Qarabağı da, Zəngəzuru da nümunəvi bir bölgə kimi quracaq. Yeni Avaz.com xəbər verir ki, bu fikirləri Azərbaycan Prezidenti İlham Əliyev aprelin 12-sində bu ilin birinci rübünün yekunlarına həsr olunmuş müşavirədə deyib. Azərbaycan vətəndaşları orada rahat, firavan yaşayacaqlar. Dünya üçün də bir nümunə olacaq. Ancaq mənim sözüm beynəlxalq təşkilatlaradır. İnsan hüquqları ilə məşğul olanlar, ədalət prinsiplərini rəhbər tutanlar heç olmasa Azərbaycana da diqqət yetirsinlər və ikili standartlardan kənar olsunlar, Prezident İlham Əliyev vurğulayıb.